Dünən və bugün Azərbaycan Müdafiə Nazirliyi düşmənin canlı qüvvəsinin və texnikasının ordumuzun dəqiq atış zərbələri ilə məhv edilməsinə dair növbəti görüntüləri yaymışdı. Rusiya mütəxəssisləri dərhal həmin görüntülərdəki bir detalı görüb heyrətə gəliblər. Məlum olub ki, Azərbaycan ordusu dünyanın ən yüksək effektliyə malik radiolokasiya stansiyalarından birini Qarabağda məhv edib. Bu, hətta stealth texnologiyalarının belə aşkar etməyə imkan verən P-18 radiolokasiya sistemidir. P-18 dünyada ən etibarlı radiolokasiya sistemlərindən biri olmaqla, istənilən növ uçan aparatları onlarla kilometrdən yüzlərlə kilometr məsafəyə qədər aşkarlamağa qadirdir. O cümlədən, radarlara görünməyən hədəfləri də aşkar edə bilir. Radiolokasiya sisteminə Azərbaycan ordusunun silahlanmasında yer alan Bayraktar TB2 pilotsuz döyüş təyyarəsindən zərbə endirildiyi təxmin edilir. O ki, qaldı Rusiyanın istehsal etdiyi və dünyanın ən qabaqcıl radiolokasiya sistemlərindən birinin Qarabağda düşmənin əlinə necə keçməsinə, mənbələr bu haqda hələ ki susurlar.